Aziz dostlar, aziz kardeşler, aziz eşidenler. Hamıya yaxşı məlumdur ki, Nuruzlu kəndi Ağdam rayonunun ən sayılıb seçilən kəndlərindən, obalarından biridir. Yaməddin qardaşımızla belə məsləhətləşdik ki, orada bizim çox dəyərli insanlarımız var. Bazı qardaşlarımız var. Şəhid olan vətən övladlarımız var. Onların adlarını biz də öz növbəmizdə bir neçə şeir vasitəsilə, bir neçə kuplet şeir vasitəsilə əbədiləşdirək. Nuruzlu kəndi Ağdam rayonunun ən səfalı güşəsində yerləşir. O kənd Azərbaycanımıza çox böyük dahi şəxsiyyətlər yetirmişdi. Keçmiş zamanlardan ağsaqqal kişilərdən eşitdiyimiz, bildiyimiz Qaçaq Əsədullah deyəndə Nuruzlu yada düşür. Əsədullah xalq arasında tanınmış şəxsiyyət olub. Onunla bərabər Hacı bəy elin, obanın sayılıb seçilən yaxşı kişilərindən olub. Və bu günləri hamımızın istəhlimiz, hamımızın əzizimiz olan dünya şöhrətli alim Rafiq Əliyev. Nuruzdan yadımda qalan onun gözəl kəhrizləri, qarqar çayı, gözəl üzüm bağları. Ağdamın böyük bir elin ağsaqqallarından olan Bala Marks deyilən Zeynal Məmmədov. Azərbaycan jurnalistlərinin müəllimi Cahangir Məmmədov. Ağdamın Nuruzlu kəndindənəm. Mən orada məktəbimi qoyub gəlmişəm. Mən orada müəllimlərimi, dostlarımı qoyub gəlmişəm. Əziz dostumuz 94 yaşında dünyasını dəyişən istedadlı müəllim Səlim Əzimov və Azərbaycanımızın çox böyük şairi, dillər əzbəri olan Nuruzlu İskəndər. Bu kəndin yetirmələridir. Və hamıya məlumdur ki, xan əminin gənclik vaxtında məhz xan adı Nuruzlu kəndində böyük kişi bəyin qardaşının qurbanın toyunda məşhur xanəndə İslam Abdullayev tərəfindən xan adı verilmişdir. Və bu günləri Qarabağ müharibəsi devrində çox igid oğlanlarımız silaha sarılıb canlarını bu torpaq uğrunda qurban vermişdi. Günəş olub dağlarıma saçaram, külək olub fitnələrdən qaçaram, çiçək kimi çəmənlərdə açaram, Nuruzluda şəhidlərdən yazıram. Uca dağın zirvələri dumandı, vətən yerlə yeksan olub amandı, qəhrəman natiqim bizdən umandı, Nuruzluda şəhidlərdən yazıram.
O Frid Asif'den dersini alan, Galip kimi adın tarihe salan, Elif oğlu Cavad olup ucalan, Novruzlu'da şehitlerden yazıram. Hocalı haygırıp irəli deyən, ağır gündə əskər libasın deyən, Ərəsun kimi düşmən qəddin əyən, Novruzlu'da şəhidlərdən yazıram. Keçdi alovlardan, odlardan Habil, yaddan çıxmaz olub keçsə neçə il, şəhid bulağından içsə də qabil, Novruzlu'da şəhidlərdən yazıram. Danışsam deyəcək eldə hər nəfər, İgid olub Məmməd oğlu Səfər, Digan Zülfüqar, ruhu çalanda Zəfər, Novruzlu'da şəhidlərdən yazıram. Habil həsrət qaldı sevgi bağına, yetişmədi gülün tər budağına, yarı dözəlmədi onun dağına, Novruzlu'da şəhidlərdən yazıram. Əcəl yeli üstlərindən əsməsin, zalim dünya səbirlərin kəsməsin, qoy qazilər inciməsin, küsməsin, Novruzlu'da şəhidlərdən yazıram. Torpağa qarışır düşünən beyin, mələk olub göylərdədir Hüseyin, yana yana ağ qəhrəman siz deyin, Novruzlu'da şəhidlərdən yazıram. Və bugün o şəhidlərimizlə bərabər Allah bütün dünyasını dəyişənlərimizə rəhmət eləsin. Kazımov Sərbaz Kamiloğlu, Talıbov Rizvan Xurşudoğlu, Rüstəmov Vüqar Şirəstanoğlu, onlar da bəli, ey gözündə şəhidlik zirvəsinə ucalmışdılar. Və bu günləri Qarabağ müharibəsinin bugünkü dönəmində Azərbaycanımızın qələbə çalmasında Novruzlu evladlarının əməyi az olmuyor və bu günləri mən bütün o qazilərimizin hamısına Allahdan şəfa diləyirəm. Qoy qazilərimiz, müharibə iştirakçılarımız, veteranlarımız bizdən inciməsin ki, biz niyə onların şehirdə adını qeyd eləməmişik? Biz burada ancaq şəhidlərimizdən yazmışıq. Allah qazilərimizi səlamət eləsin, veteranlarımızı səlamət eləsin və bir daha Allah Teala o müharibəni elimizə, obamıza göstərməsin. Çünki Azərbaycan Qarabağı azad etməklə bütün dünyaya sübut elədi ki, bəli, yenilməz ordumuz var. O ordunun quruculuğunda, o ordunun qələbə çalmasında, bəli, Novruzlu evladları, o cümlədən Ağdam evladlarının əməkləri böyükdür. Thank you.